Ne baş verir? Studiyada ne olur belə? Ne, bu ne şekillerde? Hemen kalmışam qırağda. Sabahınız xeyir değerli izleyiciler. Ben buradayım. Bizim konağımız Cemil Abdullah da buradadır. Fotojurnalist ve mobilograf. Cemil, hoş gelmişsiniz. Hoş vaxtınız olsun. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Necə hissedirsiniz sizi payız ab havasında? Çok əla, çok güzel pozitif bir gündü. Ve gelirken de güneş çıkmaya başladı. Səhər səhər güzel bir espresso içib gelmişim. Çok pozitif. Bizə də kofi. Fariz neynirsən? Fariz daya. Hələ efirdəyim. Aksesuarlarınızı istifadə edin Fariz. Deməli Ceyhun Bey, bugün bizim studiyamızda da ona göre ki, biz bugün son dövrlerde çok popüler olan, herkesin öz mobil telefonuyla bir şeyler yaratmağa, bir şekiller ərsəyə getirmeye çalıştığı mobilografiyadan danışacağıq. Ve payız mövsümü düşünürüm ki, Ceyhun, bu mobilografiya için çok elverişlidir. Çok, çok güzel bir fəslə geldik. Aslında mobilografiya nədir bilirsiniz. Yani artık hərdən sual verirler dünyada ne kadar fotoğraf var. Evvelki iller, yani bizim fotoğrafya, fotojurnalistika geldiğimiz dövrler çok çetin idi. Bir avadanlığın olmalıydı, texniki imkanlara sahip olun. Bu biraz sehirli bir sənət idi. İndi ne kadar mobil telefon varsa, o kadar da fotoğraf var dünyada. Ve mobilograf deyirik biz bunlara. Onda belə bir sual yarana bilər ki, son dönemlerde bu bahalı lensler, bahalı objektivler, mobil telefonlar onları üstəliyir mi o zaman? Belə bir şeydir. Aslında bu sualı mənə çox verirlər. Məsələn, yazırlar ki, benim telefonum ne bileyim, hansısa küçük bir modeldi, yeni model çıxıb, mən onu alsam daha əla çekeceğim. Tam yanlış bir düşüncədədirlər. Məsələn, fotodan renkleri alıp, sadece ağ-qara çekmek için istenilen telefon kifayet edilir bize. Sadece görebilmeyi öğrenmek lazımdır. Yani bakmak her zaman bakırıq, hamımız bakırıq, her yere bakırıq. Ama obyektleri, detalları görebilmek özü bir arka keçmişte bir sizinle beraber yaşantını bir getirir. Mesela sizin yaşadığınız günler, okuduğunuz kitaplar, sevdiğiniz musiqi, dostlarla bir ortam veya bir güneşin çıkması, batması, bütün bunlar sizin hayatınıza təsir edir. Ve siz bunları lente alırsınız. Baxın, indi bu dövrdə artık herkes şekil çekir. Herkes, bab balaca uşağdan artık böyle yaşlı insanlara kimi hamının elinde telefon şekil çekir, her anı əbədiləşdirmeye çalışırlar. Ama bazı insanlar qəşəng şekil çekirlər. Bəzi insanlar elə belə şəkil çəkirlər. Bax, o qəşəng şəkili alındırmaq üçün nə etmək lazımdır? Aşağıdan mı çəkmək lazımdır? Yuxarıdan mı çəkmək lazımdır? Yanaqı mı? Bax, o telefonu, aparatı necə tutaq ki, biz orada qəşəng çəkək? Fotoqrafiyanın da təbii ki, hər bir sənətin olduğu kimi fotoqrafiyada incə sənət növü olaraq özünün bir belə desək, bir bilgisi var, keçmişi var. Bunlara sahib olma. Amma bu qısa müddətdə bunlara qısa müddət hər kəs yəni gəlib yaxşı fotoqraf olmayacaq. Bunun üçün dediyim kimi bir illər lazımdır sizə, bilgi lazımdır. Amma fotoqraf olmaq üçün demirdim. Telefonda, böyle deyim size. İndi mobil telefonu olan herkes çekir. Bu güzel bir şeydir. Aslında daha çok çekmelidirler. Elə fotoğrafiyanın en güzel şeyinden biri çoxlu məşq etməkdir. Çoxlu çekebilirse bir insan, o detalları gördükçə, çekebildikçə püxtələşəcək ve sənətdə dərinləşəcək. Ola bilsin, min nəfərdən biri, nə bilim, milyondan biri çıxacaq, daha yaxşı bir fotoğraf olacaq. Bu bize daha güzel imkanlar yaradır. Ama kısa müddətə demek ki, telefonu belə, təbii ki, işıqlardan doğru istifadə etmək lazımdır. Bəzən də işıqlara tərs də getmək olar. Fotoğrafiyanın qanunlarından Işıq sizin arxanızda olsun, obyektin üzerinde olsun, her bir yerde olduğu kimi. Ama ters de gidebilirsiniz, ışığa karşı da çıkabilirsiniz, daha güzel kadrlar da almak olar. Biz sizin fotolarınızı izleyirik Instagram üzerinden, Facebook üzerinden. Baxın, elə görürük de bizim monitorda. Bunu necə, ben bunu eğilip bakmalı, necə, necə olur bu? Aslında fotoğrafya benim gündelik hayatımdır. Ve bunu yansıdırsınız. Bu bir avtomobil qəzasıydı. Benim böyle bir hayat fəlsəfəm var, her şeye pozitif bakmak. Burada hiçbir hadisə olmamışdı. Ölüm bitim yoxdur. İnsanlar heç bir qəza hadisəsində problem olmadığı üçün mən buna pozitiv baxdım. Daha fərqli bir görüntü verdim ora. Rakurs olaraq. Bu çox sarı, gözəldir. Bəli, sarı rənglərin ahəngidir burada və bir mavi tonda üzə çıxması, bir limon, bir köynəyin rəngi. Ceyhun, bu tendensiya, məsələn, bu artıq janr, bu janr deyə bilərik də buna. Fotoqrafiyanın bir qolu. Bir qolu. Baxın, bu sevildi artıq və insanlar, sadə fotoqrafiyayla bağlı heç bir əlaqəsi olmayan insanlar da, misal üçün mən gedəndə bir ambiyans yaradıb bir şey çekmeye çalışıram. Bu kabul olunabilir mi? Yani herkesin çektiği artık dövr elə bir yerə gəlib ki, kiməsə demək ki, o qədər çox çəkirlər ki, kiməsə demək ki, sən fotoqrafiyanın bu qanunu pozdun, belə çəkməməlisən, bu yanlış ola bilərdi. Uşaqlara qayıdaq. Hə, burada bir, məsələn, bu gün pandemiyanın son dövrləri idi, maskaların bitdiyi bir mən şəhərə çıxmışdım, baxıram bir maska yerdə var, o rakursdan oturdum, onu çəkdim, sonra gəlirəm, baxıram bir papaq var yerdə, onu çəkirəm. Bəli, maska budur. Bəli, maska da buradadır, görürsünüz, bu maskanın bitdiyi dönəm idi artıq, işte pandemiyanın sonuydu, ikinci dalğanın. Ona görə mənim üçün belə bir gün yaşadım. Hər bir, əslində mənim çəkdiyim fotolar sosial mediada
məni izləyən dostlar da bilir. Mənim belə desə işarət daşları mən deyirəm buna. Yəni biz tarix yaradırıq, story yaradırıq. Biz geri qayıdıb baxanda o günləri yenidən xatırlayırıq. Necə ki bir musiqinin yaddaşı var, fotoqrafiyanın da yaddaşı var. Təbii ki. Yaxşı, onda bəs düzgün şəkil çəkmək üçün misal üçün biz hər efirdən sonra Farizlə burada fotosessiyalar edirik öz aləmimizdə. Mən Farizə irad tuturam, yox sən düz çəkmədin. Mənim boyum balaca düşdü. Fariz deyir, yox mənim üzüm belə düşdü. Biz birbirimizlə davamlı bunun mübahisəsini edirik. Bayaq onu soruşmaq istədim. Ceyhun çəkdi söhbəti ki, bəs fotoqraf olmaq mənim deyil. Mən orada qəşəng görünmək üçün deyirəm, nətər dayanım, nə edim, hara baxım. O incə detallar nələrdir ki? Çox kiçik bir şey deyək. Məsələn, artıq rakurslar fərqlənibdir. Deyək ki, siz aşağı hissədən baxırsınızsa, yuxarıya doğru... Aşağıdan çəkəndə insanlar çirkin görünür və eyni zamanda sizin qarşıdakı tərəfə yuxardan aşağı baxma mesajı verir. Bu, biraz negativdir. Düz baxdığınız zaman bərabərlikdir, amma bir az telefonu yuxarı qaldırdığınızda az bir 15-20 dərəcəlik bir rakurs olduğu zaman insanlara daha səmimi gəlir və daha şey olaraq insanlar sizə, yəni siz yuxardan aşağı baxmırsınız. Daha çox onlar sizə yuxardan aşağı baxır, daha səmimi gəlirsiniz. Mən təklif edirəm ki, bu əsnada kofesiz olmaz. Bəli, kofesiz üzrəm. Əsas o fərqli bir kofeydir bugün sizə. Bəli, bu kofeyini bu arada bizə qonağımız hədiyə gətirib. Təşəkkür edirik. Və ilk dəfə biz bizim aparatımıza alınan kofe dəmləyən çayını sınaqdan keçirdik. Sınaqdan keçiririk. Qəşəng qoxusu var, əla qoxusu var. Mən də istədim. Möhtəşəmdir, versənə də sözüm. Siz. Ceyhun bəy, bunu baxın cibinizdən yarpaq da gətirmişsiniz, çıxartdınız. Hə, burada yarpaq detalı var. Necə bir ambiyansı? Biz burada şəkil çəkəcəyik. Gəlin çəkə elə bu anda. Əslində efirə gələndə mən baxıram payız yarpaqları, günəş var. Mən hər zaman belə edirəm. Yəni, getdiyim zaman, ofisə işə getdiyim zaman bir aksesuar götürürəm. Olsun deyək ki, özümüzdən olan bir aksesuarımız olsun. Məsələn, fotoqrafiyada bu aksesuarlar çox önəmlidir. Bir də günün toxunuşları olmalıdır. Biraz heç olmasa fərqlilik olsun deyək. Hə, boş, minimalistik bir foto da çəkə bilərsiniz siz. Boş bir səhnədə problemsiz. Amma bir də işığı çox düzgün istifadə etmək lazım. Varsa, məsələn, siz telefonunuzun işığını yandırsanız, kiçik bir detal verin. İndi burada çox işıqlanma var studiyada, bəlli. Amma sakit bir yerlərdə, işığı az olan yerlərdə detallara işıqlar vermək olar. Məsələn, fotoları çəkdiyin zaman fərqli görünəcək. Biraz daha sehirli olacaq, belə desək. Əslində, biraz teatral olmalıdır hər şey. O zaman foto. Bir də aksesuarlar çox önəmlidir. Ola bilsin, bir şey toxunuş elədiniz, eynəyiniz bura. Bir də siz sosial media indi, sosial mediadayıq da hamımız. Fotonu çəkib hər hansı bir yerə çap etmirik. Hamı sosial mediada paylaşır. Sosial mediada nəyi sevir? Səmimiliyi sevir və təbiiliyi sevir. Bax, buna üstünlüyü vermək lazımdır. Yenə də orada da zövq və baxış ucağı çox önəmlidir. Məsələn, mənim də izlədiyim insanlar var, çox zövqlü. Son dövrlər sosial media özü ilə də çox zövqlü insanları yetişdirdi. Yəni, necə deyirlər, gör-götür dünyasında. Hamı kimi məsələ baxır, oradan öyrənir, ona təsiri var. Necə ki, bir şairi çox oxuduğun zaman sən də danışanda və ya yazanda ona bənzər bir şey yaza bilirsən. Və mövzu budur. Mübadiləyəm sən orada. Kofi maşınımız hazırdır. Bax, bizim bugünkü mövzumuz həm də batil inanclarla bağlıdır. Ümumiyyətlə, hansısa bir batil inancınız varmı, nədən yaranıb? Mən ümumiyyətlə, batıl inançlara inanmıram. Nəyə görə inanmıram? Çünki dünyaya fərqli baxıram. Rəqəmsal bir dünyada yaşayırıq. Hər şeyi görə bilirik. Bəli, əgər siz desəniz ki, hər hansı bir şey bu olacaq, insan onu düşünə-düşünə, öz düşüncə gücü ilə özünə elə görünür. Amma realda elmi olaraq yanaşdığımız zaman biz bilirik ki, o elə deyil. Əvvəlki dövrlər olsaydı, elmi texniki inkişafın belə bir... Necə ki, indi bax, çox sadə bir batil inanc deyirsiniz, daha gülməli bir fakt. Uçan boşqabları artıq çəkə bilmirik. Bu qədər telefon var, amma çəkə bilmirik. Niyə? Demək ki, onları əvvəl də görməmişik. Sadəcə o bizim düşüncə gücümüz idi. Xəyal gücümüz idi, bizi buna inandırmışdılar. Bizi gəlincə Ceyhun bugün yaxşı məqamlara inandırsınlar. Bizi yaxşı məqamlara kökləsin həyat, düşüncəmiz və çəkdiyimiz fotolar. Mən arzu edirəm ki, bütün insanlar üçün o fotolar zaman keçdikcə xoş anları diktə eləsin. Mütləq və fotonu çox çəkmək lazımdır. Nə qədər bacarırsınız, çoxlu foto çəkin. Ona görə ki, hər bir foto illər keçdikcə tarixə çevriləcək. Siz bir insanla bir yerdə bir foto çəkərsiniz, illər keçər bilməzsiniz. Baxırsınız, bəlkə də təbii ki, daha çox olsun. Amma baxarsınız, bu sizin bəlkə də şəhərdə çəkdiyiniz son fotoydu. Və ya artıq yaşar, və ya xaricdəsiniz siz. Sizə gözəl bir xatirə çevirəm. Mən təklif edirəm ki, biz bu anı fotolaşdıraq. Siz isə reklamlar izləyin.